Ümumiyyətlə, mən istəyərdim ondan başlayaq ki, biz kimə uşaq deyirik və bizim üçün uşaq anlayışı nədir? Uşaq hüquqları üzrə Azərbaycan Qeyti Alyansının sədri, Hüquq Dünyası Hüquqi Təbliğat İctimai Birliyinin rəhbəri Nazir Quliyev Beyləqan rayonu ərazisində yol qəzasına düşüb. Bu barədə mərhumun yaxınları məlumat verib. Nazir Quliyev sərt döngədə idarə etdiyi avtomobili aşırıb. Hadisə zamanı avtomobildə qeyti rəhbəri ilə yanaşı, həyat yoldaşı və övladı da olub. Qəza nəticəsində 41 yaşlı Nazir Quliyev hadisə yerindəcə dünyasını dəyişib. Mərhumun həyat yoldaşının da qol nahiyəsində yüngül xəsarət aldığı bildirilir. Qeyd edək ki, Nazir Quliyev 1975-ci ildə Beyləqan rayonunda anadan olub. Mərhum 2 az yaşlı uşaq atası idi. Allah rəhmət eləsin.